Azad balamızı dəvət edək, Azad Mirzə oğlunu. Pənah babası da gəlsin görək bura. Onun bir ifasını eşidək. Firudin Göyçəlidən dərs alır. Azadın ustadı mənim də ustadımdır. Çünki mən də Firudin Göyçəlidən dərs alıram. Allah korusun. İnşallah bu balaların toyunda. Yəni iki aydır dərs alır. Biraz qüsurlar olsa üzrü sayarsız. Alqışlar gəlsin, alqışlar gəlsin, alqışlar gəlsin. Allah saxlasın, Allah saxlasın, inşallah. Allah qorusun. Təşəkkür edirik, var olun. Səs rejissorumuza təşəkkür edirik.